Əzizlər, vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Demokratik Qüvvələrin Milli Şurası Azərbaycanda sərbəst toplaşma azadlığının pozulması, polis zorakılığı və işgəncələrlə bağlı bəyanat yayıb. Milli Şura hesab edir ki, Beynəlxalq Birlik, xüsusilə ABŞ və Avropa İttifaqı Azərbaycanda insan haqlarını pozan işgəncələrə göstəriş verən və onları həyata keçirən vəzifəli şəxslərə ünvanlı sanksiyalar tətbiq etməlidir. Demokratik Qüvvələrin Milli Şurası Azərbaycanda sərbəst toplaşma azadlığının pozulması, polis zorakılığı və işgəncələrlə bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, 19 oktyabr mitingində kütləvi polis zorakılığı və müxalifət liderlərinə qarşı işgəncələrdən sonra həm Azərbaycan cəmiyyətinin ən müxtəlif təbəqələrindən, həm də beynəlxalq ictimaiyyətdən hakimiyyətə güclü çağırışlar oldu ki, işgəncə faktları araşdırılsın. Polis zorakılığına son qoyulsun və sərbəst toplaşma azadlığı təmin edilsin. Lakin, ötən müddətdə Azərbaycan hökumətinin davranışı göstərdi ki, hakimiyyət bu çağırışları ciddiyə almayıb. Milli Şura Azərbaycan xalqını kütləvi polis zorakılığı və işgəncə hallarına qarşı hamılıqla etiraz etməyi eləcə də rəsmi Bakını polis zorakılığı və işgəncə faktlarını araşdırmağa vadar etmək üçün dünya birliyini daha qətiyyətli mövqe ortaya qoymağa çağırır. Milli Şura hesab edir ki, Beynəlxalq Birlik xüsusilə ABŞ və Avropa İttifaqı Azərbaycanda insan haqlarını pozan işgəncələrə göstəriş verən və onları həyata keçirən vəzifəli şəxslər ünvanlı sanksiyalar tətbiq etməlidir. Azərbaycan naminə demokratiya hərəkatının fəalları noyabrın 15-də Azərbaycanın Strasburqda Avropa Şurasındakı nümayəndəliyi qarşısında etiraz aksiyası keçiriblər. Aksiyada Azərbaycan siyasi hakimiyyətindən üzərinə düşən beynəlxalq öhdəliklərə əməl etmək, artan repressiyalara son qoymaq tələb olunub. Avropadakı siyasi mühacirlərin Azərbaycan naminə demokratiya hərəkatının fəalları noyabrın 15-də Azərbaycanın Strasburqda Avropa Şurasındakı nümayəndəliyi qarşısında etiraz aksiyası keçirib. Azərbaycanlı siyasi mühacirlər ölkədə antidemokratik siyasiyyətin repressiyaların gücləndirilməsinə etiraz edərək işgəncələrin və həbslərin dayandırılmasını tələb ediblər. Piketin qətnaməsində eyni zamanda Avropa Şurasına üzv olan Azərbaycan siyasi hakimiyyətindən üzərinə düşən beynəlxalq öhdəliklərə əməl etmək, artan repressiyalara son qoymaq da tələb olunub. Bundan əlavə, aksiya iştirakçıları Azərbaycan hakimiyyətindən ölkədə toplaşmaq azadlığının qeyd-şərtsiz təmin edilməsini, söz, ifadə və informasiya azadlığının da təmin olunmasını tələb ediblər. AKCB sədrinin müavini Seymur Həzi bugün azadlığa çıxıb. Xətai rayon məhkəməsinin qərarı ilə həbs edilən AKCB sədrinin müavini Seymur Həzi bugün azadlığa çıxıb. Bu barədə onun həyat yoldaşı Nigar Həzi sosial şəbəkə hesabında yazıb. Qeyd edək ki, Seymur Həzi oktyabrın 15-də Bakıda keçirilən razılaşdırılmamış mitingə görə saxlanılıb və barəsində Xətai rayon məhkəməsinin qərarına əsasən 15 gün inzibati həbs cəzası verilmişdi. Daha sonra apellyasiya məhkəməsinin qərarı ilə Seymur Həzinin həbs müddəti 15 gün artırılaraq 30 günə qaldırılmışdı. Noyabrın 17-sində Rusiya tərəfinin təşəbbüsü ilə Azərbaycana 5-6 nəfərlik erməni jurnalist qrupu gələcək. Eyni zamanda noyabrın 18-19-u Azərbaycan jurnalistlərinin bir qrupunun Ermənistana səfəri planlaşdırılır. Məsələyə münasibət bildirən politoloq Elxan Şahinoğlu deyir ki, jurnalistlərin qarşılıqlı səfəri fikir mübadiləsi aparmaq baxımından yaxşı aldı, ancaq bu səfərlər münaqişənin həllində rol oynamır. Noyabrın 17-sində bir qrup erməni jurnalist Bakıya gələcək. Səfər qarşılıqlı etimad çərçivəsində baş tutacaq. Bu barədə Turan İnformasiya Agentliyi məlumat yayıb. Erməni jurnalistlər bəzi dövlət qurumlarına baş çəkəcəklər və ekspertlərlə görüşəcəklər. Jurnalistlər arasında səfər mübadiləsi qarşılıqlı etimadın yaradılması üçün humanitar tədbirlər çərçivəsində dövlət başçıları səviyyəsində razılaşmalar da nəzərdə tutulub. Bundan sonra azərbaycanlı jurnalistlərin Ermənistana cavab səfərini
Ukrayna'ya gedəcəyi gözlənilir. Jurnalistlər arasında qarşılıqlı səfər mübadiləsi Bakıda birmənalı qarşılanmayıb. Bugün bir qrup aktivist Xarici İşlər Nazirliyi qarşısında ermənilərin Azərbaycana gəlməsinə qarşı etiraz aksiyası keçiriblər. Politolog Elxan Şahinoğlu Kanal 12 verdiyi açıqlamasında bildirib ki, jurnalistlərin qarşılıqlı səfərinə qarşı deyil. Onun sözlərinə görə jurnalistlərin qarşılıqlı səfərinin hər iki ölkə cəmiyyətlərinin bir-birini tanıması üçün əhəmiyyətlidir. Mən jurnalistlərlə görüşmələrim olub, Ermənistanda 2 dəfə olmuşam. Yəni bunu normal qiymətlərə fikrin mübadiləsində aparılır. Biz onları öyrənirik, onlar bizi öyrənirlər. Amma bu görüşlər o deməkdir ki, münaqişənin həllinə hər hansı bir şəkildə müsbət təsir ola bilər. Xeyr. Yəni bu illərdə davam edən görüşlərdir. Yəni bu mümkündür. Əlbəttə siyasi qərar verilməlidir. Münaqişə həlli mərhələsi başlamalıdır. Ondan sonra bu səhvlərin görüşlərin nəticəsi ola bilər. Mən nəyə görə gedirdim, görüşürdüm? Ona görə ki, bu məcburiyyət olaraq, ekspert olaraq lazım idi ki, daha dərindən öyrənim onların fikirlərini. Amma mən düşünmürdüm ki, mənim görüşlərim, fikir mübadilələrim münaqişənin həllinə müsbət təsir edə bilər. Bu mümkün deyil. Siyasi qərar veriləndən sonra nəticə ola bilər. O ki, qalıb gediş-gəlişə mən bunun əleyhinə deyiləm. Bugün 17 noyabr Milli Dirçəliş günü münasibəti ilə Vətəndaş Həmrəli Partiyasının təşkilatçılığı ilə partiyanın qərargahında tədbir keçirilib. Tədbirdə siyasi partiya rəhbərləri, ictimai siyasi fəallar və jurnalistlər iştirak ediblər. Bugün Vətəndaş Həmrəliyi Partiyasının təşkilatçılığı ilə partiyanın qərargahında 17 noyabr Milli Dirçəliş günü münasibətilə tədbir keçirilib. Tədbirdə siyasi partiya rəhbərləri, ictimai siyasi fəallar və jurnalistlər iştirak edib. Tədbiri giriş sözü ilə açan Sabir Hüseyn Pallı 1988 hadisələrindən danışıb. İndi ki, Moskva prospekti ilə, o vaxt Heydər Əli prospekti, Moskva prospekti ilə, Zıb şossesi ilə, o rayonlardan gələnlər hara gedəcək? Onlar da bura gələcək, burada bir dik keçirirlər. Bunların ağına baxdı, deyil mən yaxşı budur, cəmatı açın, bıraxın meydana. Və oradan da meydana doğrudan bıraxıldı, yollar açıldı. Biz demək olar ki, qaça-qaça meydana gəldik, biz gələndə meydanın yarısı dolmuş. Sabiq Başnazir Fəna Hüseyin tədbir zamanı 1988 hadisələrinin tarixin vərəqlərinə düzgün və daha geniş yazılmadığını, həmin dövrün hər dəqiqəsinin belə tarix kitablarında əks edilməli olduğunu bildirdi. Çox təəssüflər olsun ki, hörmətli toplantı iştirakçıları, açıq-aydın siyasi səbəblər üzündən bizim tariximizin çox möhtəşəm hadisələrinin elmi, akademik tədqiqatı, təhlili və dərci bugünə qədər həyata keçirilmir. AXCP sədri Əli Kərimli 1988 hadisələrinin əsas təşkilatçılığına həmin dövrün yurtçularının üzərinə düşdüyünü bildirdi. Eyni zamanda Əli Kərimli 17 noyabr 1988-ci ildə baş vermiş həmin aksiyaya səbəbin həm də o dövrdə cəmiyyətdəki haqsızlığa etirazın olduğunu qeyd etdi. Əsas hədikləyən, əsas millətin emosional olaraq coşqusunu yaradan əlbəttə ki, Qarabağla bağlı hadisə idi. Amma tək Qarabağ deyildi. Ondan əvvəl artıq Komünist Partiyasının 70 illik totalitarizminə qarşı cəmiyyətdəki o zamanki haqsızlığa, hüquqsuzluğa, hər yerdə Komünist Partiyasının məşhur 6-cı maddə vardı Konstitusiyada. Hər şeyə rəhbərlik eləmək, hər şeyi totalitar nəzarətdə saxlamaq, bütün bunların hamısı cəmiyyətdə böyük narazılıqlar yaratmışdı və o qeyri-formal birliklər bu motivlə yaranırdı. Beləliklə, Topxana harayı universitetin qarşısındakı mitingdən bir həftə sonra hazırlıqlı şəkildə, mən də onun ağzını cırmaq istəyirəm, heç bir spontan, qəfil söhbəti yox. Hazırlıqlı şəkildə qətnaməsi də hazırlanaraq 17 noyabr mitingi hazırlanıb. Bazası universitetin yataqxanaları olub, akademiyanın yataqxanaları, politexnikin üstünün, inşaat üstünün tələbələri bu prosesi cəlb olunub. Əsas koordinasiyanın universitetdəki tələbələrin yurt birliyi həyata keçirilir. İranda benzinin bahalaşması kütləvi aksiyalara səbəb olub. Kirman əyalətinin Sircan şəhərində aksiya iştirakçıları yerli neft anbarını yandırmağa cəhd göstəriblər. Polis hadisənin qarşısını alıb. İranda benzinin qiymətinin bahalaşmasına etiraz olaraq İranın bir sıra şəhərlərində piket və aksiyalar keçirilib. İranın Təbriz, Məşhəd, Şiraz, Bircandi və başqa şəhərlərdə etiraz çıxışları, mitinqlər olub. Kirman əyalətinin Sircan şəhərində aksiya iştirakçıları yerli neft anbarını yandırmağa cəhd göstərib. Polis hadisənin qarşısını alıb. Qeyd edək ki, noyabrın 15-də İran hakimiyyəti güzəşli benzin və başqa yanacağın qiymətini artırıb. Bundan sonra kvota çərçivəsində yanacağın qiyməti 15 min riyal, ondan xaric isə 30 min riyal olacaq. Thank you.
Bax belə, bugünlük və bu həftəlik bizdən bu qədər. Növbət həftədə görüşmək ümidi ilə hələlik.